terror gruplaşması olan PKK'nın Suriyadaki qolu, YPG'nin qadın təşkilatının nümayəndələri Nuri Mahmud və Ruxan Məhəmməd Senatda keçirilən Novruz tədbirində şərəf ordeni ilə təltif ediliblər. Tədbirdə senatorlardan əlavə digər fransız siyasətçilər də iştirak edib. Terrorçular alqışlarla qarşılanıb. Senat terror qruplarının fəaliyyətini təqdir edib və IŞİD-lə mübarizədə daim onların yanında olacağını bildirib. Bu hadisədən sonra Türkiyə dərhal öz mövqeyini ortaya qoyub. Ölkənin Xarici İşlər Nazirliyinin rəsmiləri Fransa Senatı və Xarici İşlər Nazirliyində hadisə ilə bağlı məsələ qaldırıb. Türkiyənin etirazları Fransanın Xarici Siyasət İdarəsinə çatdırılıb.